Bala kənd mexaniki suvarma idarəsi Kür çayından götürülən suyu nasos stansiyalar vasitəsilə əkin sahələrinə çatdırır. Rayonun yeganə su mənbəyi olan Kür çayı üzərində qurulmuş nasoslar suyu çaydan qəbul edir, yüksək təzyiqlə və sürətlə kanallara ötürür. Bu isə uzaq məsafələrdə yerləşən sahələrin suvarılmasını yaxşılaşdırır. Qarşısında dayandığımız nasos stansiya 7 aqregatlı nasos stansiyadır. Bu nasos stansiya rayonun 6 kəndin Kür qırağı, 3 kənddə Ucqar kəndlərindən suvarma suyu ilə təmin edir. Bu nasos stansiyamız yəni digər idarəyə məxsus nasos stansiyalar hamısı ilin bütün fəsillərində mütəmadi olaraq 24 saat işləyir. Kürdəmir iqlim cəhətdən çox isti rayon olduğundan, quraqlıq olduğundan burada mütəmadi su istifadəçilərinə suvarma suyunu vermək lazımdır ki, orada müəyyən problemlər yaşanmasın. Ümumilikdə Kürdəmirdə 28.471 hektar əkin sahəsi var ki, bu sahələrin 50% Kür çayından 2 və 3 pilləli ötürücü nasos stansiyalar vasitəsilə suvarılır. Hazırda rayonun xidmət ərazilərində olan bütün taxıl sahələrinin suvarılması başa çatıb. Pambıq sahələrində də heç bir çətinlik qeydə alınmır. Kürdən haradasa 15-16 km aralıqdadır. Düzdə latoxlarla gəlir, necə lazımdır paylaşır. Biz də suluyur, bu cəmaşalar, bu ləzə bir əkin sahəmiz ürəyiz üstündəki əkin var. Keçənləri demək 8 hektar pamuq sahəsində pamuq əkmişdim. 8 hektardan 52 sentr məhsul götürmüşdüm. Onun nəticəsində bu illəri artırıb hektarı 22 hektar eləmişəm. 22 hektarı sahəni də Molla kənd mexaniki suvarma sistemləri idarəsinin səyi nəticəsində arat eləmişəm. Aratın nəticəsi bugünkü çıxışdı, görükür. Kürdəmirdə əkin sahələrinin suvarılması üçün yalnız mexaniki usuldan istifadə olunur. Bu üsul vasitəsilə kanallara ötürülən su minlərlə hektar əkin sahəsinə xidmət edir. Gördüyünüz bu suvarma kanalı Axtaçı Ərəb Qubalı beton kanalı adlanır. Ümumi uzunluğu 17.8 kilometrdir. Rayonun 6 Kür qırağı kəndinə, 3 Ucqar kəndlərinə xidmət edir ki, həmin Ucqar kəndlərdə suvarma mənbəyi olan Kür çayından təxminən 30 km uzaq məsafədə yerləşir. Adı qeyd olunan beton kanal rayonun təxminən 7000 hektar əkin sahəsinin suvarılmasına xidmət edir. Qeyd edək ki, rayon ərazisində əkilən sahələrin 17.685 hektarını taxıl, 4050 hektarını yonca, 1464 hektarını pambıq sahələri təşkil edir. Digər ərazilər isə həyətyanı sahələr, bağlar və bostan bitkiləridir.